Sentyabrın 27-sindən başlayaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları zamanı başlayan 2-ci Qarabağ müharibəsində doğma torpaq, vətən uğrunda canını fəda edərək şəhidlik zirvəsinə yüksənənlərdən biri də şəhid Abdullayev Həsən Qədiroğludur. Həsən 1994-cü ilin iyunun 21-də Daşkəsən rayonunda anadan olub. 11-ci sinifə kimi Daşkəsəndə yaşayıb. Daha sonra ailəsinlə birgə Gəncə şəhərinə köçmüşlər. Həsən çox mehriban, deyib gülən, yaşıtlarının arasında pozitiv düşüncələrə məxsus bir gənc olub. Həsən adı ona babasından yadigar qalmışdır və Həsən bu adı layiqincə daşıyırdı. Həsən 2-ci Qarabağ müharibəsi başlayanda Murovdağ, Ömərdağ uğrunda gedən ağır döyüşlərdə iştirak edir. Daha sonra könüllü olaraq Şuşa döyüşlərinə qatılır. Növbəti döyüşü Daşaltı Şuşa döyüşü olur. Komandir Həsənə bu dəfə getməyi məsləhət görmür. Deyir ki, əvvəlki döyüşlərin yorğunluğu canından hələm çıxmayıb. Lakin Həsən etirazını bildirərək son qanına kimi dayanmayacağını və dostlarının qanını yerdə qoymayacağını bildirir. Həsən 12 gün idi evlə əlaqə saxlaya bilmirdi. Oğlundan nigaran qalan xəstə anasının vəziyyəti günü gündən pisləşir və ana ürəyi bu həsrətə dözməyərək 3 noyabr 2020-ci il tarixində vəfat edir. Anasının ölümündən xəbərsiz Həsən, noyabrın 6-sı Şuşanın azadlığı uğrunda gedən ağır döyüşlərdə qəhrəmancasına şəhid olur və anası Sədaqət xanımın 7 mərasimindən sonra ailəyə Həsənin şəhid olduğu xəbəri gəlir. Həsən Abdullayev 12 noyabr 2020-ci il tarixində Gəncə şəhərindəki şəhidlər xiyabanında dəfn olunur. Həsən Abdullayev yağı düşmən üzərində qələbəni görə bilməsə də, bugün ruhu şaddır. Çünki uğrunda canını verdiyi yurt yerlərimiz azaddır. Vətən torpağı şəhidləri ilə ucalır. Qəbri nurla dolsun.